Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Xırdalan şəhərində hal-hazırda. Xırdalan şəhərində sizlərə kupçalı, 5 otaqlı mənzil təqdim edirəm. 5 mərtəbəli binanın birinci mərtəbəsidir, hündür birinci mərtəbədir. Tam kupçalı ipotekaya yararlı bir mənzildir. 5 otaqdır, qanunlu 5 otaqdır. Döşənməsi taxta, poldu gördüyünüz kimi. Bina yaşayışlıdır, Xırdalan 2 nömrəli məktəbə də yaxındır, Xırdalanda olan köhnə doğum evinə də yaxındır. Bu hissədə bizdə giriş hissəsidir, mətbəxə aiddir. Və gördüyünüz bu hissədə mətbəxdir. Bunlar qalacaq, kombisi var. Tam səliqəli bir mənzildir. Dərhal alıb köçmək olar, çünki təmirdən yeni çıxıb, döşəmə laklanıb. Hamam otaqları tam şəkildə ayrı-ayrıdır. Bu qayda da ayrı-ayrıdır hamam otaqları. Bu hamam otağıdır. Asma tavanlandır, bu da sanitar qovşağıdır. Yeni təmirdəndir. Qiymət video görüntünün məlumat yerində nəzər salıb baxa bilərsiniz. Bu hissədə gördüyünüz kimi yataq otaqlarıdır. Hamısını bir-bir göstərəcəm sizlərə. İlk olaraq sizdən qonaq otağını göstərim. Qonaq otağı genişdir, şıxlıdır, tam təmirdir burada da. Kombi radiatorları var. Burada əlavə qonaq otağına, bir dənə də digər yataq otağına keçmək üçün qapı var. Otaqda gördüyünüz böyük həcmdədir. Lazım olsa gələcəkdə bu divarı da götürmək olar. Lap geniş bir qonaq otağı alınır. Qiymət daha təşkilatın üçün video görüntünün məlumat yerindədir. Baxandan sonra, bu mənzilə baxandan sonra bir az miqdarda da endirim olacaq, nağd satılır. Sənədlərimiz tam qaydasındadır, ipotekaya yararlıdır. Xırdalanda bir daha təşkilat edir ki, 2 nömrəli məktəbə də yaxındır və Xırdalanda köhnə doğum evinə də yaxındır. 5 mərtəbəli binanın birinci mərtəbəsidir. Ardılı şəkildə digər yataq otaqlarını da göstərim sizlərə. Bu bizim digər yataq otaqlarıdır. Sözün açığı bu evin yataq otaqları da çox genişdir, yəni böyük həcmdədir. Və bu da sonuncu yataq otağıdır. 5 otaq evdir, qanunlu 5 otaqdır, qupçalıdır. Xırdalanda da çox gözəl bir yerdə yerləşir. Sonra qədər təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.